Salam əziz dostlar, dəyərli oxucularım və dinləyicilərim, həmçinin qadrov.com saytının daimi ziyarətçiləri, YouTube abunəçilərim və sosial şəbəkə istifadəçilərim. Xoş gördük sizləri. Mega Hosting-inə həsr olunmuş sayca 9-cu video dərsində sizləri salamlayıram və bugünkü video dərsimizin mövzusu fayl və qovluq üçün keçid linkinin əldə olunması olacaq. Əvvəlki dərslərimizdə biz qeyd etmişdik ki, fayllar və qovluqlar üzərində əməliyyat aparmaq üçün menyunun bir sıra bölmələrinin ətraflı izahını biz verəcəyik. Qeyd etmək istəyirəm ki, 2013-cü ildən fərqli olaraq 2015-ci ilin interfeysində Mega Hosting xüsusi bir dəyişikliklər aparıb və xüsusən də fayla keçid linkinin əldə olunması üçün müəyyən proseslər yerinə yetirib ki, bu proseslər heç bir virtual yaddaş xidməti göstərən digər şirkətlərdə yoxdur. Gəlin, fayl üçün keçid linkinin əldə olunması üçün hansı prosesi yerinə yetirmək lazımdır, onu incələyək. Bunun üçün üzərində sağ düymə sıxılır, təbii ki, istənilən fayl seçilmək şərti ilə və Получить ссылка adlanan sətri seçirik. Beləliklə, gördüyümüz kimi, belə bir təlimat pəncərəsi bizi salamlayır. Həmin təlimat pəncərəsi müəllif hüquqlarının qorunması üçün nəzərdə tutulmuş bir təlimat pəncərəsidir və burada Rusca belə bir məlumat verilir ki, İstənilən istifadəçi fərq eləmir, hüquqi və fiziki şəxsə məxsus olan istənilən faylı Mega Hosting-də yadda saxlamaq, onu paylaşmaq, onu digər sosial şəbəkələrdə müəllif hüququ pozulmuş vasitələri yaymaq və s. bu kimi imkanları göstərmək təbii ki, qadağan olunur. Əgər bu aşkarlanarsa və həmin müəllif Mega Hosting-inə şikayət edərsə, onda sizin istifadəsiniz buradan ləğv olunacaq və odur ki, bu cür təlimatın olması və istifadəçiyə keçid linki əldə edərkən verilməsi məhz müəllif hüquqlarını qorumaq məqsədi daşıyır. Burada ikidir düyməni siz görürsünüz, yəni saqlasın, yəni müəllif hüquqlarının təlimatı ilə razı deyiləm. Əgər bu sətir seçilərsə, bu zaman təlimat pəncərəsi bağlanılır və siz fayl üçün keçid linki əldə etmirsiniz. Yenidən əgər biz Получить ссылка adlanan sətri seçsək və biz bu təlimatla razılaşsaq, yəni ya saqlasın düyməsini sıxsaq, bu zaman növbəti bir pəncərə bizi salamlayır və həmin pəncərə bir sıra elementlərdən ibarətdir ki, həmin elementləri mən istərdim ki, sizə ətraflı izah edim ki, sonraki mərhələdə sizin heç bir probleminiz yaşanmasın. Xüsusən yeni başlayan istifadəçilərdən söhbət gedir. Qeyd etmək istəyirəm ki, həmin pəncərədə birinci keçid linki vermək istədiyiniz faylın adı və onun tipi verilir. Təbii ki, miniatür simgəsi burada da göstərilir. Həmçinin də faylın ölçüsü də burada göstərilir. Qeyd etmək istəyirəm isə bundan başqa fayl üçün Mega Hosting-in verdiyi keçid linki burada verilir. Təbii ki, bu linki əgər biz surətini çıxarsaq, bunun üçün Scopy düyməsi vurulub. Bu düymənin də burada qoyulmasının bir praktiki əhəmiyyəti ondan ibarətdir ki, yeni başlayan istifadəçi ola bilər ki, bu sətri seçib nüsxəsini çıxarda bilməsin. Ona görə də Scopy düyməsi burada qoyulub ki, bu rahatçılıqdır. Yəni bu linki surətini çıxartmaq üçün sadəcə Scopy düyməsini vurmağımız kifayətdir. Əgər bu düymə vurularsa, nə baş verəcək? Bu düymə vurularsa, deməli, aşağı hissədə bir pəncərə görürük və biz bu linkin surətini çıxartdıq və sonraki mərhələdə biz səyyahımızda yeni bir səhifə yaradırıq və həmin linki oraya yerləşdirdik. Enter düyməsini sıxdıqda, biz kimi belə bir pəncərə əmələ gəlir və həmin pəncərədə yazılır VVC Ключ Дешифрования, yəni deşifrə olunması üçün açarı daxil edin. Təbii ki, bu açarı hardan əldə etməlidir? Qeyd etmək istəyirəm ki, mənim əvvəlki video dərslərimdə bu mövzuya toxunmuşdum ki, deməli, Mega Hosting-in üstün cəhətlərindən biri odur ki, o faylı serverə yükləyərkən şifrə fikirləşir, həmin faylı şifrəliyir və bu şifrələnmə də sonraki mərhələdə onun göndərilməsi zamanı bir vasitə kimi, açar kimi nəzərdə tutulur. Qeyd etmək istəyirəm, mən qayıdıram yenidən Mega Hosting-in həmin səhifəsinə. Və burada Exportivate adlanan bölümdə gördüyümüz kimi yazılıb ssılka na papku i fayl. Biz sadəcə fayla və qovluğa gedən yolu biz göndərmişik. Lakin onun açarını göndərməmişik. Əgər açarı da biz göndərmək istəyiriksə, təbii ki, əgər o məlumatı istəyirik ki, həmin istifadəçi oxusun. Bunun üçün burada belə bir bölmə var. Ключ дешифрования. Yəni, faylın deşifrə olunması üçün açar. Bunu vurduqda belə bir qırmızı rəngdə göstərilən uzun bir açar çıxır. Həmin açarın da kopyasını çıxardırıq və növbəti dəfə linklə yanaşı elə həmin açarı da göndəririk. Biz açarı yerləşdirsək və Дешифровать deyilən düyməni sıxsaq, bu zaman bizim faylımız deşifrə olunur, yəni faylımız tam olaraq açılır və köçürmək üçün 3 vasitə buraya təklif olunur. Vasitələrdən biri odur ki, deməli, hər bir istifadəçi Mega Sinkron deyilən bir xüsusi proqramı yükləməklə həmin faylı öz kompüterinə indirə bilər.
İkinci üsul ondan ibarətdir ki, əgər sizin bu virtual yaddaş serverində, hostingində istifadəçiniz varsa, birbaşa həmin faylı ora idxal edə bilər, yəni import edə bilər. Və üçüncü üsul da, yəni adi istifadəçilər üçün nəzərdə tutulmuş üsul da Scratch Chiriz Browser. Yəni səyyahın köməyi ilə həmin faylı yüklə. Gördüyümüz kimi biz Scratch Chiriz Browser sətini seçəndə burada yüklənmək üçün müəyyən bir proses görsənir və faiz miqdarı verilir və fayl əgər müvəffəqiyyətlə hostingdən kompüterə endirildisə, onda səyyahın aşağı hissəsində, yəni zagruzka hissəsində siz həmin fayla özünü görmüş olursunuz. Biz fayl üçün keçid linkinin əldə olunmasını öyrəndik. Öyrəndik ki, adi qaydada keçid linkini istifadəçiyə göndərərkən o həmin istifadəçidən açarın daxil olunmasını istəyir. Lakin bəs necə edək ki, biz açar daxil etmədən istifadəçiyə həmin linki göndərək? Bunun üçün də vasitə mövcuddur. Biz yenidən qayıdırıq Mega Hosting'in həmin səhifəsinə və bu dəfə Ключ дешифрования yox, Полная ссылка adlanan sətri seçirik. Deməli, Полная ссылка bütövlükdə həmin resursa tam ünvanı göstərir, tam keçidi göstərir. Gördüyümüz kimi, burada bir növ həmin keçidi, yəni ünvanı iki yerə bölür. Bir fayla və qovluğa olan keçid və bir də ki, faylın şifrələnməsi üçün, yəni deşifrə olunması üçün, daha doğrusu deşifrə olunması üçün nəzərdə tutulmuş açar. Beləliklə, bu ikisini cəmləyir və beləliklə bir dənə link yaranır. Biz Copyright sətrini seçirik, buferə kopyalandı və onu səyyahımızda yeni səhifə yaratmaqla yerləşdirib Enter düyməsini sıxırıq. Qarşı tərəfdən heç bir açar sözü, açar şifrəsi daha doğrusu tələb olunmadı ki, həmin faylı köçürsün öz kompüterinə. Bax, belə bir 3 versiyada faylın köçürülməsi üçün variantın verilməsi düşünürəm ki, hər bir istifadəçilər üçün həm rahatdır, həm də müəllif hüquqlarının qorunması prosesində bu çox əhəmiyyət kəsb edir. Əgər siz düşündünüz ki, həmin və yaxud da həmin adamdan soruşdunuz ki, bu faylı köçürdünüzsə, onda köçürdünüzsə, deməli biz həmin fayldan həmin linki poza bilərik. Bunun üçün həmin keçid linkini pozmaq üçün sadəcə üzərində sağ düymə sıxılır və udalı ssılqı verilir. Və bu zaman nə baş verir? Əgər sizin yoldaşınız, dostunuz, tanışınız və yaxud da sosial şəbəkədə paylaşdığınız istənilən bir insan bu faylı geç köçürdüsə, onda bu faylı köçürə bilməyəcək. Yəni, bizim verdiyimiz kod və ünvan artıq işləməyəcək, çünki biz fayldan keçid linkini silmişik. Bax, bu cür üstünlüyün olması, düşünürəm ki, Mega Hosting-i digər hostinglərdən, yəni fayl mübadiləsi xidməti göstərən, virtual yaddaş təklif eləyən digər hostinglərdən, bax, üstün cəhətləri bundan ibarət. Biz fayl üçün keçid linkinin əldə olunması prosesini incələdik. Gəlin, qovluq üçün də bu prosesi həyata keçirək. Eyni əməliyyatlar ardıcıllığı burada da təkrarlanır. Yəni, biz istənilən bir belə deyək, keçid linkini əldə etməyə çalışaq. Eyni qaydada mən bunu əldə edirəm. Mən bu hissəni bağlayayım və tam olaraq keçid linki əldə edirəm. Copyright verdik və yenidən digər sənədlər üçün nəzərdə tutulmuş keçid linkini biz səyyahımızın URL ünvan sətrinə daxil elədik. İndi görək nə nəzərə baş verir. Mən düşünürəm ki, bu dəfə bu öz praktik tövsiyəsini verəcək bizə və bu dəfə qovluğun daxilində olan digər qovluqlar da bizə görsənəcək. Bax, eyni ilə belə bir mənzərəni təbii ki, siz də görə bilərsiniz ekranda, əgər sizin qovluğunuzda digər qovluqlar və fayllar varsa. Skaçat zip adlanan düymə sıxılır. Gördüyümüz kimi adına zakaçka bila dabavlin voucher передачи faylov ili papka, yəni bu onu göstərir ki, qovluq daxilində olan məlumatlar artıq faylların mübadiləsi üçün nəzərdə tutulmuş səhifəyə əlavə olunub və proses tamamlanan kimi həmin fayl arxivləşdirilmiş qaydada bizim səyyahımızın zagruzka adlanan hissəsinə düşdü. Beləliklə, biz fayl mübadiləsi hostinginə həsr olunmuş 9-cu video dərsliyi də tamamladıq və bugünkü video dərsdə biz fayl və qovluqlar üçün keçid linkinin əldə olunması prosesini öyrəndik. Əgər bu video dərsliyim yeni başlayan istifadəçilər üçün faydalı oldusa, buna sevinəcəm. Odur ki, videolarıma səs verməyi, like etməyi unutmayın. Sağ olun.